Azərbaycan Xalq Cəbhəsi Partiyası Şəki rayon təşkilatının fəalı Rauf Əbdürrəhmanlının qardaşı Ramin Əbdürrəhmanlı noyabrın 22-sində saxlanılıb. Bu barədə Rauf Əbdürrəhmanlı bildirib, qardaşının Şəkidə yaşadığını, heç bir siyasi fəaliyyətlə məşğul olmadığını, maldarlıqla dolandığını deyən Rauf Əbdürrəhmanlı onun saxlanılmasını və 10 sutka inzibati cəza verilməsini əsassız sayır. Bu inzibati cəza əslində mənə, ailəmizə təzyiqdir deyə Əbdürrəhmanlı qardaşının bu il noyabrın 22-sində saxlanılaraq cəza almasına münasibət ifadə edib. Ermənistanın baş nazir əvəzi Nikol Paşinyan yenə bütün tərəfdarlarının şənbə günü sübh tezdən Yerevanda yürüşə çıxarıb. Yürüş Yerevanın Nor-Nor rayonundan başlayıb. Şəhərin bütün küçələrindən keçməyə çalışacaq. Ümid edirəm ki, biz bir daha məğrur Ermənistan vətəndaşının qələbəsini elan edəcək deyə Paşinyan tədbiri 2 gün qalmış özünün Facebook səhifəsində yazıb. O bildirib ki, yürüş həm də görüşmək, ünsiyyət üçün yaxşı bir vasitədir. Paşinyan yürüş başlamazdan əvvəl bildirib ki, mənim addımım platforması vətəndaşlara vəd etdiyi bütün öhdəliklərini yerinə yetirib. Ermənistanda hakimiyyət bugün xalqa qaytarılıb deyə Paşinyan bildirib. Dünya bazarında brend markalı neftin bir barelinin qiyməti ilin əvvəli ilə müqayisədə 20% ucuzlaşıb. Neftin qiymətinin ucuzlaşmasının başlıca səbəblərindən biri bazarda təklifin artmasıdır. Belə ki, hazırda gündəlik hasilat Amerika Birləşmiş Ştatlarında 11,7 milyon barel, Rusiyada 11,2 milyon barel, Səudiyyə Ərəbistanda 10,7 milyon barel təşkil edir. Rusiya maya ilə müqayisədə gündəlik hasilatını 480 min barel artırıb. 2019-cu ildə bu ölkə də gündəlik neft hasilatının 11,5 milyon barel olacağı gözlənilir. Son bir ayda Səudiyyə Ərəbistan gündəlik neft hasilatını 226 min barel artırıb. Amerika Birləşmiş Ştatlarında gündəlik hasilat daha çox artırıldığına görə bu ölkə Rusiyanı qabaqlayaraq dünya birinciliyinə nail olub. Bunun müqabilində İranda neft hasilatı 8,6% azalaraq günə 3,3 milyon barelə, Venezuela'da isə 5,5% azalaraq 1,2 milyon barelə düşüb. Hər iki ölkədə birlikdə azalma 382 min barel təşkil edir. Əslində hələlik Azərbaycan manatının inzibati qaydada tənzimləmə rejimində olduğu artıq heç kimdə şübhə doğurmur. Yəni, Mərkəzi Bank da artıq üzrə məzənnə terminini işlətmir. Məzənnənin ancaq inzibati yolla tənzimləndiyini etiraf edir. Və hələlik neftin qiymətlərinin kəskin emməsi və bu uzun müddətli qalması baş verməsə, manata qarşı hər hansı bir manatla bağlı hər hansı bir qərar veriləcəyini düşünmürəm. Çünki Azərbaycanda manatın sabitliyi bir iqtisadi kateqoriyadan çıxıb bir siyasi amilə də çevrilir. Yəni, bir sabitlik simvolu kimi təqdim olunur. Ona görə də əgər neftin qiyməti təbii ki, uzun müddət aşağı səviyyələrdə qalsa və daha da aşağı düşsə, indikindən də aşağı düşsə, hətta 50 dollarlar civarına aşağılasa və bir müddət qalsa, manata olan baskılar sürətlə artacaq. O zaman hökumətin atacağı addımlar ya neft fondunun ehtiyatlarından, Mərkəzi Bankın ehtiyatlarından xərcləyərək mənatın məzənnəsini sabit saxlamaq kimi bir yol tutacaq. Bu da uzun müddətli bir yol deyil. Bir müddət sonra artıq o ehtiyatların da azalmasını, tükənməsini görə bilərik. Necə ki, bir 15-ci, 16-cı ildə Mərkəzi Bankın təqribən 11 milyard dollar vəsaiti xərcləndi məzənnə məsələsinə görə. Ya da ki, yumşaq formada manatın məzənnəsini aşağı çəkməsi qərarı alınacaq. Və çox kəskin devalvasiyanın olacağını düşünmürəm, çünki Azərbaycan iqtisadiyyatı buna hazır deyil. Amma 10%, 15%-lik təqribən 10-20% belə desək daha doğru olar civarında manatın dəyərdən düşməsi ehtimalı var. Amma bir daha təkrar edirəm, bu gərək neftin qiymətləri uzun müddətli aşağı səviyyələrdə qalsın. Yəni qısa müddət olsa, bir ay, ay yarımdan sonra yenidən qiymətlər yüksəlsə, 60-dan 65-dən yüksək olsa, mənə elə gəlir ki, gələn il ərzində belə bir addım atmaqdan Azərbaycan hökuməti çəkinəcək.